Lerik'te yerleşen Relaks istirahat merkezinde hariciden getirili bir karantin məqsədilə yerleştirilen həmvətənlərimiz karantin müddətini başa vurdukları için ailələrinə qovuşurlar. Sahibkar Çingiz Məmmədovun məlumatına göre 197 nəfər karantin müddətini başa vurdukları için artık evlerine bırakılıb. Sahibkar qeyd edib ki, karantinde kalan bəzi vətəndaşlarımız müddət başa çatdığı için evlerine yollanıb. Çox sevindirici haldır ki, vətəndaşlarımız qaldıqları yerdən razılıq ifadə ediblər. Şükürlər olsun ki, hamı sağ salamat evinə geri dönə bildi. 197 nəfər vətəndaşımız evə buraxılıb. Hazırda karantində 98 nəfər şəxs qalır. 197 nəfər evə buraxılan kimi bütün otaqlar dezinfeksiya edilib və təmizlənib. Karantin müddətini başa vuran soydaşlarımız Relax istirahat mərkəzində onlara xüsusi qayğı göstərən həkim personalına, xidmətdə olan hərbiçi və polis əməkdaşlarına, o cümlədən Relax istirahat mərkəzinin rəhbər və bütün işçi heyətinə minnətdarlıqlarını bildiriblər. Karantin müddətini başa vuran 25 nəfər soydaşımızın evlərinə yola salınarkən həvəskar çəkiliş zamanı lentə alınan kadrları təqdim edirik. Bugün karantin müddəti başa çatmış qonaqlarımızı yola salırıq hal-hazırda Bakı istiqamətində çıxan qonaqlarımız 25 nəfər. Görək relaksla bağlı bunların fikirlərini öyrənək. Salam əleyküm. Sizi inşallah yola salırıq, gəlirsiniz evlərinizə. Sizə uğurlar, həmişə ailənizlə, evinizdə, işinizdə sağlam həyat arzu edirik sizə. Relax kollektivi olaraq hamımıza xoş istirahatlar arz edirik. İnşallah ki tələbələrə xüsusi endirimlər olacaq yayda. Bizdən və razı, narazı gedən müştərilər də onlara da ki xüsusi endirimlər olacaq. İndi bilmirəm relaksla bağlı sizin şikayətiniz, tərifiniz nə varsa deyə bilərsiniz. От имени всех студентов хотим вас поблагодарить за все. За внимание, за то, что вы решали все наши проблемы вовремя. Спасибо всем медперсоналу, персоналу, даже солдатам, которые стояли. Все были очень внимательны. Спасибо вам. Bizim qulluğumuzda var ya, amma ki istəyirik ki, dəs ailənizlə bərabər olasınız. Yine karantin adı altında yox. Növbət dəfə ailənizlə, qonlarınızla gəlib istirahat edəsiniz. Demək istəyirəm ki, işçilərin, buradakı işçilərin hamısının dinamikliyi, dinamik işləyirlər, hamısı intensiv işləyirlər, onların gülər izləyir, onların xoş rəftarı, qayğı keçdiyi həqiqətən də böyük bir təəssürat bizdə yarandı. Çox, hər şey çox gözəl idi, çox yaxşı idi. Başda mübariz doktor olmaq şərti ilə, İqbam əmmə olmaq şərti ilə hər birinizə ayrı-ayrı orta fərdi təşəkkür eləyirik. Allah sizdən razı olsun, haqqınızı halal eləyin. Allah xoş olsun, bizim borcumuzdur sizin qulluğunuza qalmaq. Elşan İmanova, çox sağ ol hər şey üçün. Bir dənə bizim problemimiz, yəni diqqətsiz qalmadı. Sağ olun. Çox sağ olun, borcumuzdur. Biz Elşan müəllimə, Fahmin müəllimə, hər bir kəsə təşəkkür edirik. Yəni çox, hər bir yüksək təşəkkür edirik. Çox sağ olun, minnətdarı, xoş sözlərə görə sizə. Çox sağ olun. Hər zaman sizin qulluğunuzdayım. Allah təala dövlət başçımıza da can sağlığı versin, xalqımıza da. Çox gözəl şərait yaradır. Həmişə sağlam həyat arzu edirik. Buyurun. Sağ salamat, Allah amanında.